Qənimət bəy, çox təəccüblü, paradoksaldır ki, İlham Əliyev son vaxtlar ümumiyyətlə sosial-iqtisadi vəziyyətdə heç danışmır. Mən yaxşı xatırlayıram, yəqin ki, yada salsam, izləyicilərimiz də xatırlayacaqlar. O zaman ki, neft istehsalı çox idi, azalmağa başlamamışdı, qiymətlər yuxarı idi. Azərbaycanda ümumi daxili məhsul artırdı, 15%, 20%, bəzən 25%. Ümumi daxili məhsulun artımı olurdu. İlham Əliyev də bütün o xidmətləri özünün xidməti kimi təqdim edirdi və ildə bir neçə dəfə sosial-iqtisadi mövzuda böyük nailiyyətlərdən ağız dolusu danışardı. İndi deməli, neft istehsalı çox ciddi şəkildə azalır, əziz həmvətənlər. Hamınız biləsiniz bunu. Təkcə ötən il 8%-ə yaxın neft istehsalı azalıb. Amma bütövlükdə son hardasa bir 10-12 ilin ərzində 70%-ə qədər neft istehsalı azalıb. 50 milyon tondan artıq pik vaxtında biz neft istehsal edirdik. Ötən il 30 milyon ton təqribən neft istehsalı olub. Yəni, neftin istehsalı aşağı düşdükcə, həmin o İlham Əliyevin öyündüyü o ümumi daxili məhsul artımları yoxa çıxıb. Keçən il 0,8%-lə biz başa vurmuşuq və həm də ona görə danışa bilmir ki, qonşuluqda Ermənistan və Gürcüstan 9% və 7% artımla demək ili başa vurublar. Ona görə də sosial-iqtisadi mövzulardan qaçır, bu mövzuları danışmır. Hansı ki, bugün xalqımızın əsas mövzusu elə budur. Əsas mövzusu budur, çünki mən zaman-zaman bu barədə danışıram. İndi bu sualda çox üzərində dayanmaq istəmirəm. Ölkədə həddindən artıq kəskin sosial-iqtisadi problemlər var. İnsanların dolanışıq problemi var. Mütləq İlham Əliyev özünə sual verməli idi. Hətta o, belə deyək, o ASV-lər ehtiyatlanıb o sualı verməsələr də özü düşünməli idi bu barədə ki, nəyə görə mənim dövlət başçısı olduğum ölkədə əhalinin 80-90% bayram keçirdə bilmir. Bu barədə düşünməli idi. O insanlara bir ümid verməli idi. Müəyyən vədlər verməli idi. 80 dövlətə kömək etməklə öyünmək yox. Bu insanların problemlərinə sahiblənmək lazım idi. İnsanlara izah eləmək lazım idi ki, yaxşı başa düşdük ki, 100 minlərlə insan pensiyadan, 50-ci müavinətindən məhrum edilib, bu səhv düzəldiləcək, iş yerləri ilə bağlı əvvəllər deyilənlər yalan olub, pripisk olub, indi gerçək iş yerləri açılacaq. Amma bunların heç birini danışa bilmədi İlham Əliyev, çünki bundan sonraki planlarında da yoxdur bu. Deməli, bundan sonra da ölkənin sosial-iqtisadi vəziyyəti yalnız pisləşməyə doğru gedəcək. Hər ilin əvvəlində olduğu kimi bu ilin əvvəldə nə ilə başladı? Qiymət artımları ilə başladı. Vergilərin, rüsumların artması ilə başladı. Deməli, həyat bahalaşması ilə başladı. Ona görə də ilk növbədə bu mövzular müzakirə olunmalı idi. Amma İlham Əliyev və onun istəyi ilə sual verən həmin o jurnalistlər də bu mövzulardan yayındılar. İkincisi, seçki kampaniyası gedir Azərbaycanda. Əziz həmvətənlər, sizə soruşuram mən. Bax, siz indi internetdən istifadə edən bu online televiziyaları izləyən adamlarsa sizin xəbəriniz var ki, 7 fevralda prezident seçkiləri keçiriləcək. Amma siz əgər internet istifadəçisi olmasaydınız, lap tutaq ki, məsələn, bir əcnəbi olsaydınız, gəlmiş olsaydınız Azərbaycana, bilərdinizmi ki, bu ölkədə seçki kampaniyası gedir? O seçki kampaniyasının hansı əlaməti var bu günləri, hətta Bakıda, nəinki rayonlarda? Haradasa siz bunun əlamətinə rast gəlmisinizmi? Heç bir seçki kampaniyası yoxdur. Tamamilə xalq tərəfindən seçki baykot olur. Təkcə bizim tərəfimizdən yox, bəli biz baykot eləyirik və kampaniyanın gedişi göstərdi ki, nə qədər düzgün addım atmışıq. Belə bir tamaşada bizim iştirak etməyimiz qətiyyən yol verilməz olardı. Amma tək biz baykot eləməmişik ki və etiraf eləyirəm ki, tək bizim bu dərəcədə yekdil baykota heç gücümüz çatmazdı. Bunu millət baykot eləyir. Və Azərbaycan hakimiyyəti özü bunun fərqində olmalıdır ki, xalq, Azərbaycan xalqı, Azərbaycan seçiciləri təyin olunmuş bu 7 fevral seçkilərini baykot eləyir. Ona görə də İlham Əliyev heç olmasa bir cəhd eləyə bilərdi ki, bu kampaniyanı biraz, belə deyək, dirilsin. Nəyə görə 20 ildə hakimiyyətdədir, bir dəfə seçki vədə verməyib? Nəyə görə 20 ildir? Neçə dəfə seçkiyə gedib bu müddətin ərzində? Parlament seçkilərində də indi Yeni Azərbaycan Partiyasının sədridir. Odur rəhbərlik eləyən. Prezident seçkilərində də artıq neçənci dəfədir seçkilərə gedir. Sayı hesabı yoxdur artıq. Mən də itirmişəm sayının hesabını. Bir dəfə xalqa vəd vermir. Bir dəfə öz seçki platformasını izah eləmir. Özünü elə aparır ki, Azərbaycan xalqının borcudur. Geçsin və ona səs versin. Ona görə də
bu mövzular müzakirə mövzusu olmalıydı. Seçki ilə bağlı məsələ gündəmə gəlməlidir. İlham Əliyev bir prezidentliyə namizəd kimi özünün mövqeyindən danışmalıydı. Bu seçki kampaniyasının gedişindən danışmalıydı. Azərbaycandakı siyasi rəqabətdən danışmalıydı. Amma o rəqabət olmadığına görə, onun tərəfindən bu rəqabət aradan qaldırıldığına görə İlham Əliyev bu barədə də danışmadı. İlham Əliyevə suallar verilməliydi və o bunun izahatını verməliydi xalqa ki, bir halda ki, Azərbaycanda artıq ermənilər qalmıyor. Separatçılar da gedib, heç separatçı olmayanlar da gedib. İndi bu Rus ordusu bizim torpaqlarımızda nə gəzir? Və nə vaxta qədər onlar Azərbaycanda qalacaqlar? Və necə ola bilər ki, Rusiyanın silahlı qüvvələri Qarabağda oturduğu halda biz Azərbaycanın tam ərazisində suverenliyimizin bərpa olunmasından danışa bilər? Bu mövzular danışılmalıydı. İlham Əliyev o barədə danışmalıydı və ondan bunlar soruşulmalıydı ki, Azərbaycan nəyə görə, kimin maraqlarına görə dünyanın böyük güc, sərmayə, informasiya mərkəzləri ilə qarşı durmaya gedir. Kimin xatirinə axı? Rusiyanın mı? Rusiyaya xoş olsun deyəmi? Yoxsa avtoritar rejimin şəxsi maraqlarına görə, nəyə görə Azərbaycan ölkəni, Azərbaycan hakimiyyəti ölkəni çox böyük maliyyə resurslarından, texnoloji inkişafdan məhrum edir bu qarşı durma ilə? İlham Əliyev deyir ki, biz Qarabağdakı bərpa işlərinin hamısını özümüz görürük. Mən bir dəfə bu barədə danışmışam. Qarabağın bərpasına dünyada heç kim bizə kömək etmirsə, bununla övünmək yox, bunun izahatını vermək lazımdır. Nəyə görə Qarabağın bərpası üçün dünyadan bizə heç bir kömək edilmir? Baxın, bizim qonşularımıza Avropaya inteqrasiya yolunu seçmiş Gürcüstan 10 milyardlarla dollarlıq, avroluq yardımlar alır. Ermənistan hələ rəsmən bu kursu müəyyənləşdirməyib, amma əl altıcan başlayıb bu işə, işləm onda 6 milyard avro yardım alma. Azərbaycan niyə görə bu yardımlardan məhrum olub? Axı Avropa Birliyi sıralarına qoşulan, inkişaf etməkdə olan ölkələri inkişaf etdirməkdən ötürü 100 milyardları xərcləyir. Əziz həmvətənlər, baxın, indi düşünün bircə bir anlığa ki, məsələn, Polşanın sosial-iqtisadi vəziyyətini, Macaristanın sosial-iqtisadi vəziyyətini, Bolqaristanın sosial-iqtisadi vəziyyətini Azərbaycanla müqayisə edin. Görün, Azərbaycandan nə qədər öndədirlər. Amma hələ də həmin ölkələrə Avropa Birliyi 10 milyardlarla avro yardım edir ki, onların inkişaf səviyyəsi Qərbi Avropa standartlarına çatsın. Amma bizə nə təbliğ edirlər? Bizə deyirlər ki, güya onlar istismarçıdırlar. Sizdən artıq istismarçı olmayacaqlar ki. Bu ölkənin onsa nəyini istismar eləmək olarsa bu hakimiyyət istismar eləyir. Nəyimizi istismar edəcəklər ki? Onlar hamıya inkişaf səviyyəsində Avropanın qərb ölkələrinə, Almanya, Fransa, Hollandiya səviyyəsinə çatmaqdan ötürü yardım edirlər. Baxın, indi Ukraynaya 100 milyard avrolarla yardım edirlər. Hələ bərpası üçün də 500 milyard avrodan artıq pul nəzərdə tuturlar. Və nəticədə bir gün müharibə bitəndən sonra Ukrayna olacaq artıq tam müasir iqtisadiyyatı, infrastrukturu olan, inkişaf etmiş Avropa ölkəsi. Biz nəyə görə o qapıları möhkəm-möhkəm üzümüzə bağlamışıq? Dünyanın hər yerində sərmayə davası gedir. Çünki iş yerləri onunla bağlıdır. Biz kimdə sərmayə varsa, pul varsa, kredit imkanı varsa, texnologiya varsa, hamısını qarşımıza almışıq. İlham Əliyev bu mövzularda danışmalıydı, danışdırılmalıydı. Ölkənin məhkəmə sistemi ilə bağlı danışmalı və ya danışdırılmalıydı. Nəyə görə ölkənin məhkəmə sistemi günahsız insanlara divan tutmaqla məşğul olmalıdır? Nəyə görə ölkənin hüquq mühafizə orqanları cəbr aparatına çevrilməlidir? Heç olmasa bundan sonrasını vədini verərdi. Deyir ki, müsahibəsində Qarabağ azad olandan sonra biz milli ideya axtarmalıyıq. Alimlər, politologlar, hamımız danışmalıyıq. Milli ideyamız olmalıdır bizim. O milli ideya 100 il bundan qabaqdan irəli sürülüb. Normal dövlət quracaq Azərbaycan xalqı özü üçün. Azərbaycanda hüquqi, demokratik, dünyəvi dövlət qurmaq, sosial rifah dövləti qurmaq olmalıdır Azərbaycan xalqının milli ideyası. Bunun üzərində baş sındırmağa xüsusi ehtiyac yoxdur. Biz nə zaman normal bir dövlət qurduq ki, hələ başqa şeylər fikrinə də düşək. Bizim olan qalan dövlətimizin də institutları dağıdılıb. Ona görə də biz həmin o xalqa xidmət eləyən, xalqın xidmətində duran, seçkili orqanlar tərəfindən idarə olunan, hakimiyyətləri xalq tərəfindən dəyişdirilə bilən dövləti qurmalıyıq. Budur bizim milli ideyamız. Xalqımız bunu istəməlidir. Azərbaycan hakimiyyəti də nəhayət bunu xalqa verməlidir.
Yaxşı, bütün bəhanələr bitdi. Nə qədər olar axı bir adam hakimiyyəti, tək adam hakimiyyəti. İndi artıq heç olmasa bundan sonraki dəyişim haqqında siqnallar verilməlidir xalqa. Korrupsiyadan imtina ilə bağlı siqnallar verilməlidir xalqa. Ölkədə demokratiyanın önünün açılması ilə bağlı ümidlər verilməlidir bu xalqa. Nə deməyə? Biz ən axırıncı avtoritar rejim olmağa hazırlaşırıq. Görmürsünüz dünya necə dəyişir? Onsuz da dünyanın əksər qeyri demokratik ölkələri dəyişməyə məhkumdurlar və dəyişirlər. Biz bu sırada ən axırıncı qalmalı deyilik. Ona görə də hesab edirəm ki, onsuz da obyektiv olaraq Azərbaycan xalqının getməli olduğu bu yolu İlham Əliyev müqavimət göstərmədən mali olmamalı idi. Mən bu barədə danışmalı idi. Çox təəssüf ki, real olaraq xalqı narahat edən, xalqın ehtiyacı olan söhbətlərin əksəriyyəti yenə də görməməzliyə vuruldu, pərdə arxasında qaldı. Yenə də bu 2 saat yarımlıq müsahibədə şəxsi və rejimin təbliğinə yönəldi. Azərbaycan xalqına yanlış informasiyalar çatdırıldı, həqiqət təhrif olundu. Yaxşı ki, heç olmasa Azərbaycan xalqının bir hissəsinin internet televiziyalarına çıxış imkanı var. Sizin xəbəriniz var alternativ fikirlərdən. Siz bu imkandan istifadə edin. Başqalarını da cəlb edin. Bu imkandan istifadə eləməyə. Azərbaycan xalqını xilas eləməyin yolu onu maarifləndirməkdən keçir. Azərbaycan xalqının həqiqətlərdən xəbəri olmalıdır. Ona görə də bu qəbildən olan proqramları siz özünüz də paylaşın, tirajlayın, tanıdığınız adamları məlumatlandırın, onları sövq edin ki, internetdən, internet televiziyalarından istifadə eləsinlər. Həmin o AzTV-lərin hamısının birlikdə xor kimi təqdim elədiyi yalanlara qarşı cəmiyyətin müqaviməti, immuniteti internet televiziyalarındakı həqiqətləri izləməklə yarana bilər. Cəmiyyətə sahib çıxın. Xalqımıza sahib çıxın. Yalanların ayaq tutub yeriməsinə imkan verməməyin yolu vətəndaş olmaqdan keçir.